Buradan cənab prezidentimizə səslənirəm. Cənab Mehriban xanıma səslənirəm. Mən bir anayam. Ana fəryadını yağı geyişdirsiniz. Quliyeva Timnaz oğlu Talih Quliyevin şikayətlənərək işindən çıxarıldığını deyir. Şikayətinin sözlərinə görə oğlu Azərbaycan dəmir yollarındakı özbaşınaqlar barədə məlumatlara malik olduğuna görə işindən azad olunub. Şikayətçi Cavid Qurbanova müraciət edərək oğlunun yenidən işə bərpa olunmasını istəyib. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Quliyeva Çimnaz Abbas qızı, Talih Quliyevin anasıyam. Buradan cənab rəis Cavid Qurbanov yoldaşa səslənirəm. Cavid müəllim, mənim oğlumu 4-5 aydır ki işdən çıxardıblar səbəbsiz yerə. Nə var? 3-4 nəfər oradan masırın zadın devlet malını mənimsədiyini, levi işçi saxlayıb kartlarını əlindən alıb pullarını götürdüklərini bildiyi üçün mənim uşağımı şərdiyib işdən çıxardıblar. O problem niyə zəng elədi? Özüm danışdım. Oradakı bəzi işçilər mənə ümid verdi. Amma mən heç belə bilməzdim ki, onlar bu qədərinə nətər deyim. Mənə anlattılar, bir sözünə mənə anlattılar. Cavid Qurbanov, əgər siz dəqiq bilmək istəsəz, burada nələr baş verir, siz bir şərait yaradın, bizimlə görüşün, nələr olduğunu, hansı kimlərə zəng elədiyimin hamısının adını mən deyim. Çünki mən anayam, burdan onların adını demək istəmirəm. Onlar da mənim balamın biridir. Xahiş edirəm yenə artıq dərəcədə. Bu işə dərindən baxılsın və haqq ədalət öz yerini tutsun. Burdan cənab prezidentimizə səslənirəm. Cənab Mehriban xanıma səslənirəm. Mən bir anayam. Ana fəryadını yağı geyişdirsiniz. Xahiş edirəm bu işə ədalətlə baxılsın. Pandemiyanın bu devrində mənim 4-5 aydır 8 baş ailə ac qalıb. Oğlum mənə görə ağır əməliyyatlar keçirmişəm 4-5 dəfə. 10 min kreditdən kredit götürüb bankdan. Mən bunu nə ilə verməliyəm? Sağ olsun. Düzdür məhləmiz kasıblar məhləsidir. Hamısı bizə kömək edir. Haçana cana. Xahiş edirəm ədalətlə bu işə baxılsın və qoy ədalət öz yerini alsın. Mən onda inanıram ki, həqiqətən ədalət var. Buradakı cinayətlər, devlət malı yiyənlər iş başında qalıb. Heç bir günahı olmayan bir işçini, fəhləni işdən çıxardırlar. O kısloda oturmamışdı ki, adi fəhlə idi. Xahiş edirəm bir ana kimi, eşidin mənim fəryadımı.